Bak bu uşaqlar dərsdə can dərdi otlan uşaqlardır. Həmin dəqiqə durub qaçmağa çalışırlar. Mən hələ dərsi bitirməmişəm. Yandım ayaman, ayaman, ayaman. Öldüm ayaman, ayaman, ayaman. Həmişə yadınızda saxlayın. Bak bir ay yarım lobardan keçəndə misrasından başlayan dağlar birlə başlayan ikincidir. Bir deyil. Baharla başlayan birincidir, birlə başlayan ikincidir. Aşağıda size dediğimiz kimi 19. əsrdə yaşamış və ən çox hecə vəznində yazan sənətkarlarımızdan biridir. Özündən qabaq yaşayan sənətkarlarla müqayisə eləsək, Aşağıda Siyahın yaradılığı bütövlüklə hecə vəznində idi. Bundan qabaq biz, məsələn, Molla Pənah Vaqifdə həm Əruz, həm hecə vəzin görürük. Qasım Bey Zakirdə onun kimi, Molla Vəli Vidadidə onun kimi. Yəni demək olar sənətkarlarda bu var idi. Amma Aşağıda Siyah sırf hecə vəznində özdə reallıq daha çox üstün olurdu, bilirik ki onun yaradılığında. Füzulidin tam tersi, Füzuli ilahiləşdirirdi. Aşağıda Siyahdə isə real insan adları. Məsələn, biz Pəri qoşmasında da görmüşdük bunu Vaqifdə. Eyni zamanda Qasım Bey Zakirdə də yəni bu tipli şeylər var. Aşağıda Siyahdə elə bir sənətkarlarımızdan. Dağlar qoşması iki dənədir. Bu dağlar qoşmasının birincisi Aşağıda Siyahın Göyçə mahalında olduğu vaxtda, yəni yaşadığı xoş bir çağında yazılıb, birinci dağlar. İkinci dağlar şiiri isə Aşağıda Siyahın bir müddət deməli, Göyçə mahalından ermənilər o vaxtda indi elədiklərini eləyirdilər. Arabi hücum eləyirdilər cəmaata, evin eşiyi intihal edirlər. Neyse, Aşağıda Siyah bir müddət qaçqın düşür, Kəlbəcərdə və Tərtərdə bir müddət yaşayır. Və həmin dövrdən sonra 1921-ci ildə yenidən Göyçəyə qayıdanda ikinci dağlar şiirini yazır. Və birinci dağlarda biz onun nişvinliyini daha çox görürük. Amma ikinci dağlarda hətta dağların əvvəlki gözəlliyin olmamasını ürək ağrısından qeyd edir. Özünü də bir növ bunlarda bəzi şeylərdə günahkar sayır. İndi baxaq görək, birinci dağlarda nə deyil? Deyir ki, bahar fəsli yaz ayları gələndə süsənli sümbürlü lalalı dağılır. Yoxsulu, ərbabı, şahı, gədanı tutmaz bir-birindən aralı dağılır. Birinci bənd, deməli necə qafiyyələnir? Adi bir sıradan bir qoşma kimi. A, B, C, B. Dağlar təbii ki, hər iki şehirdə, birinci dağlarda da, eyni zamanda ikinci dağlarda da rədir. Və məzmuna baxsaq, məzmun anlaşılandı, təbii ki, hər şeyi başa düşürük. Burada bir dənə misra var, deyir ki, yoxsulu, ərbabı, şahı, gədanı tutmaz bir-birindən aralı dağlar. Yəni, yoxsul da onun üçün birdir, məmur da birdir, şah da birdir. Fərq eləmir bu insan yoxsuldur, ya şahdır, ya gədadır. Yəni, bunları bir-birindən dağlar ayırmır, fərq qoymur. Deməklə, dağlar üçün hər kəsin eyni olmasını vurgulayır. Sonraki bənddə qafiyyə quruluşu necə olacaq? Qoşmanın ikinci bəndi necə olur? D, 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 B. Yəni, sonra da Y, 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 B, G, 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 B. Bunu da hamısında demirəm. Xəstə üçün təpəsində qar olur, mincir çiçək açır, laləzar olur. Çeşməsindən abi həyat car olur, dağdır, möhnəti, məlalı dağılır. Deməli, xəstə üçün hər zaman təpəsində, yəni başında qar olar. Xəstənin deyiləri deyir ki, ürəyi qar istəyir. Belə bir şey. Yəni, xəstə üçün təpəsində qar olur ilin 4 fəslində. Mincir çiçək açar, laləzarlıq olar. Bu da təbii ki, anlaşılan bir misradır. Hər dağlarda hər cür çiçək olar. Çeşmə bulağıydı. Çeşməsindən abi həyat, yəni çeşməsi insanlara həyat verər. O deməkdir. Dağdır möhnəti, məlalı dağlar. Dağdar həsrəti, qəmi, belə deyək, dağlar. Sonra nə deyir? Yazın bir ayıdır, çox yaxşı çağı. Yəni, yazın əvvəlki ayı çox yaxşı çağı kimi qiymətləndirir. Kəsilməz çeşməndən gözəl yığınağı, bulağın başından gözəllər əski olmaz. Axtarma motal, bax bu məqama diqqət edirəm, burada inkarda olan feil deyil o. Axtarma motal, üzlü pendir, pendir nəzərət dur, motal pendir. Bu motalın növüdür. Axtarma motalın, yağın, qaymağın, vurgu yəni sondadır. Zəmbur çiçəyindən bal alır dağlar. Zəmbur nə idi? Arı, arı da çiçəklərindən bal alır dağların. Belə bir şey. Sonra nə deyir? Yayın əvvəlində dönürsən xana, xana bənzədir də, yayın əvvəlində xan kimi olursan, təşbih yaradır. Son ayda bənzərsən yetkin bostana, yenə də təşbih yaradır. Yetkin bostan, yetişmiş bostan bu mənada işlənir. Payızın zəhməri qoyur virana, payızın yəni küləyi, nə bilim, o yağarlı havası filan qoyur virana, virana qoyur.
dağıdır üstündən cəlalı. Yəni o gözəl görünüşü cah cəlalı dağıdır. Dağların gözəl görünüşünü payız dağıdır. Bu mənaya gəlir. Sonraki bənddə nə deyir? Gahdan çiskin tökər, gah duman eylər. Gah gəlib gedəni peşman eylər. Gahdan qeyzə gələr, nahaqqan eylər. Dinşəməz haramı halalı dağlar. Deməli, gahdan çiskin tökər, gah da duman eləyir. Yəni bunlar bölüşdürmə bağlayıcısından yaradılmış bir vəziyyətlərin təsviridir. Gah gəlib gedəni peşman eləyər. Yəni dağlara yol olmaz. Təbii ki, qar, çiskin belə bir şeylər ola bilər. Gahdan qeyzə gələr, coşar. Nahaq qan eylər. Nahaq yerə bir hadisə törədər. Hadisə törədər, yəqin ki, yağışın qarını nəzərə tutur. Dinşəməz haramı halalı dağlar. Yəni, bu da bir növ çeynəməz və yaxud da, nə bilim, haramı qəbul eləməz, halalı götürər. Bu anlama gələn bir misradır. Sonraki bənddə nə deyirdi? Ağ xələt bürünər, zərnişan geyməz. Ax xələt, dağların ax xələt bürməsi nəyə nəzərə tutur? Qarın yağması da düzdür. Nə olur bəs bu? Hansı təsir vasitəsi olur? Metanemiya. Ax xələt bürünər. Ax xələt qarın adını dəyişib, deməli metanemiya, bəli. Ax xələt bürünər, zərnişan geyməz. Zərnişan da zərli, zivallı, belə bir şeydir də. Zərnişan geyməz. Heç kəsi dindirib keyfinə dəyməz. Artıq burada dağların keyfə dəyməyi metafordur. Birinci burada isə ax xələt geyməsi, bürünməsi nə idi? Metanemiya. Sərdara söz deməz, şaha baş əyməz. Sərdar bilirik, döyüşçüdür, şahdakı tanıyırsınız şahları. Şaha söz deməz, daha doğrusu, sərdara söz deməz, şaha baş əyməz. Yəni, heç kəs onun üçün böyük bir anlam kəsb eləmir, hər kəs üçün eynidir. Bayaq dediyim sırada da demişdi. Qüdrətdən səngərli, qalalı dağlar. Yəni, bu qürur, belə deyəkdir, qürurdan səngərlidir. Qürurlu təqdim edir dağları, qüdrətdən səngərli, qalalı dağlar. Sonra nə deyir? Köçər elləri düşər səndən aralı, firqətindən gün nərgizin saralı. Bu, misralarda əslində dağların, insanların arana yaylağa getməsinin bir növ təsviri var. Yəni, əgər dağlardan, dağdan cəmaat arana köçərsə, deyir, köçər elər düşər səndən aralı, firqətindən, yəni ayrılıqdan, cəmaatın bu köçümündən gül çiçəyin saralar. Yəni, dərd çəkər də, cəmaatın yaşaması onun üçün maraqlıdır, əslində köçməsi yox. Ona görə deyir, köçər elər düşər səndən aralı, ayrılığından gül nərgizin saralı. Ələsgər məzun kimi, ələsgəri məzuna bənzər, təşbih yaradır, yardan yaralıdır. Gəzər səndə dərdli, nalalı dağlar. Yəni, bu ələsgəri də dağlara bir vurğun kimi qiymətləndirir, məzun kimi. Deyir ki, yaralıdır, gəzər səndə dərdli. Yəni, dərdli, qəmli gəzər ələsgər səndə. Belə bir şey. İkinci dağlara baxaq mı? Burada bir də, biz testlərdə qarşımıza çıxan da, bu dağlar qoşmalarının bəzən nəyini qarışdırırlar? Soru üçün, birinci dağlar hansıydı? Yəni, dağları əslində bilirsiniz, tutaq ki, iki dağları əzbər bilirsiniz. Yəni, soruşu görən hansından başlayır, hansı misra ilə başlayır. Həmişə yadınızda saxlayın, bax, bir ay yarım növbardan keçəndə misrasından başlayan dağlar, birlə başlayan ikincidir. Bir-bir deyil. Baharla başlayan bahar fəsli yaz ayları gələndə başlayır. O, baharla başlayan birincidir. Bahar da fəslərin içində birinci gələnidir bizim üçün də. Yəni, onsuz da hansının birinci desək olar. Amma daha çox yazla başlayır. Yaz, yay, payız, qış deyirik də. Baharla başlayan birincidir, birlə başlayan ikincidir. Beyninizi belə həkk edeyim. Yenə qoşmadır, yenə həmin qafiyyə quruşuna malikdir. Sadəcə ikinci dağlarda nə var? Bədbin ruh, dağların əvvəlki gözəlliyinin olmaması, təəssüf hissi, bunlar var. Dağlara müraciət də var, ikinci də. Bəli, dağlara müraciət, birinci dağlarda dağlara müraciət yox idi. İndi həm də rədif olaraq da dağlar eynidir, birinci ilə eyni götürülür. Amma rədif bizə məsələn iki dağları versə, bir dağlar bundan, bir dağlar o birisindən versə, biz necə seçərik ki, bu hansı hansındandır? Əzbər bilmiriksə. Rədifdə. Məsələn, burada göllərin, sellərin, halların filan verirdi. Orada da saralı, aralı, yaralı bu tipli qafiyyə sözlərindən qutarıdır. Rədifdən əvvəlki qafiyyə sözlərinə baxmaqla müəyyənləşdirə bilərik ki, bu hansı dağlardandır. Deməli, baxaq, bir ay yarım növbahardan keçəndə car olur köksündə sellərin dağlar.
Çalxanlanır deryalar, çığırışır qazlar, zəmzəm zümzüməli göllərin alır. Deməli, bir ay yarım bahar vaxtından keçərkən artıq sellərin gəlməsi, qarın ərməsindən olur da, bu da təbii ki. Car olur köşkündə sellərin. Çalxanlanır deryalar, çığırışır qazlar, yəni bu da bir təsvirdir, həmin məqamda dağların təsviridir. Zəmzəm zümzüməli göllərin, Kəbədə bulaq kimi qiymətlə verir gölləri. Böyle bir şey, dağlara da müraciət var. Sonra ne deyir? Hani mən gördüyüm qurğu bu saatlar, dərtməndlər görsə tez bağırı satlar. Mələk müsürlər, kişinə müradlar, niyə pərişandı hallarında var? Bax, bu artıq, o bayaq dediyimiz məsələ vardı. Aşqələsiyyənin bir müddət gözədən aralı düşməsi, dağların əvvəlki gözəliyini insanlarsız itirməsi filan. Bax, bu bənddə artıq ona toxunur. Bədii sualına soruşur ki, hani mən gördüyüm qurğu bu saatlar? Yəni o vəziyyət, o qurulmuş evlər, eşiklər, obalar. Dərtməndlər, yəni dərt çəkənlər görsə, o bağırları çatlar. Mələk müsürlər, kişinə müradlar niyə parişəndə hallarında var? Yəni səndə atlar yoxdur, deməli, sürlər yoxdur. Ona görə də vəziyyətin deyil, niyə pərişandı, qəmgindir dağlar? Bədii sualını dağlardan bunu soruşur. Sonra yenə eynən o bənddə olduğu kimi yenə burada da suallarını davam elətdirir. Deyir, hanı bu yaylaqda yaylayan illər? Ellərin əvvəlki vəziyyətini görmür, ona görə soruşur. Görəndə gözündən car oldu sellər. Yəni gözündən yaşlar axdı, car oldu o deməkdir. Seyr etmir köysündə türfə gözəllər, sancılmır buxağa, güllərin dağlar. Yəni dağların qoynunda əvvəlki kimi incə gözəllər yoxdur. İncə gözəllər yoxdur. Sancılmır buxağa güllər. Yəni gülləri dərib buxağa sancmırlar artıq. Belə. Yenə dağlara müraciətlə deyilir. Sonra burada bir neçə dağ adı çəkir. Kəpəz, Mirov, Qonur, gör neçə dağ var. Üstünə nur yağsın, ay dəri qoşdur. Yəni bu dağların adını çəkərək orada olan, o kiçik Qafqazda olan dağları xatırlayır. Öz ərazilərinə yaxın olan dağları. Üstünə qar yağsın, ay dəli qoşqar deməklə də dəli qoşqarı bir növ qınıyır da dəliliyini, dəlilik deyəndə dağları nə dəlli olasınız? Allah başı yağışını filan. Dəli qoşqar, bəli, iftih. Aha. Sonra yayın ortasında yağdırırsan qar, səhv çəkib üstündə salların dağlar. Yayın ortasında da deyir, qoşqarda da, qar olur. Yəqin ki, hündürlüyünə görə deyir də, qoşqarda qar olur. Səhv çəkib, səhv çəkmək sıra cərgə deməkdir. Sıra cərgə düzəldib salların, salda birisi də böyük qayalar. Yəni sıra cərgə düzəldib böyük qayaların, dağlar. Bunu ifadə edir. Sonra nə deyilmiş? Deyilmiş ki, elə ki şər gəldi, qaraltdı qaşı. Qaş bilirsiniz, çox mənalı söz kimi yadıldırılır, sözlərin içərisində var. Qaş bir dağın yuxarı hissəsi, üstü. Bir də adi bildiyimiz insanın qaşı. Daş qaş olanda aman imeyin də, o deyil. Elə ki şər oldu, şər axşamı nəzərət dur, şər düşdü, qaralır qaşı. Dumana qərq olur dağların başı. Dağların başında duman olur. Düşəndə kürk ilə kəlbin, yəni canavarla itin savaşı uzaq çəkir quylu qalların. Yəni dedikodu, söz söhbətlər bu eldən uzaq düşür. Canavarla itin davası düşəndə bu bizi nəyə gətirib çıxarır? Yəni el olan yerdə şənlik olur. Demək gülmək olur. Yəni o zaman da el olanda da təbii ki, nə olar? Canavar elə də gələr də. Canavar dağda adam olmayanda, heyvan olmayanda nəyə gələsin? O vaxt başlayan hadisələri üstünə toxunulmuşdur, yəni sizə. Düşəndə kürbülə kəldin savaşı uzaq çəkir quyru qalların. Ona dəqiq demək olmaz. Olmaz ki, ona toxunub, ya toxunub. Yəni, dedikodu, söz söhbət bu eldən uzaq olur. Şənlik olanda, bu kürbülə kəldin savaşı bir növ. Yəni burada demir ki, iddialaşanda el aləmindən problem uzaq olar. Yəni bunu elə o mənada başa düşməyin. Yəni sadəcə el orada olanda, elin olmağından əslində belə şeylər ola bilər. El varsa canavar elə hücum edər də, yəni o yoxsa hardan olasın. Nəysə, bu belə. Sonra nə deyir? Bu kimin nənəsi babasıdır? Babamın. Deməli, Həsən nənə, Həsən baba qoşadır. Qoşa qarıyan nənə ilə baba da şey. İnsanın. Deməli, bu dağların adlarıdır, bəli. Dağ adlarıdır. Deyir ki, Həsəndənə Həsən baba qoşadır, Xoşbulaq yaylağı xoş tamaşadır. Bunu da xaş deməyə dilim gəlmir, xoş edək. Bu, Daşkəsəndə olan Xoşbulaq nəzərdə tutur da. Yəni deyir ki, Xoşbulaq yaylağı xoş tamaşadır,
xoş tamaşa kimi təqdim eləyir. Özünü də arsız adlandırır. Niyə? Çünki elindən bir müddət uzaq düşür. Deyir ki, arsız aşıq elsiz niyə yaşadı? Bədii sual qoyur. Ölsün deyir ələskər tək qulların dağlar. Ələskəri dağların qulu sayır və onları, ona ölüm arzuluyur. Bəli, təşbeh də yaradıb ələskərə bənzətmə var. Bir də burada daxili bölgülərə fikir versək. Ümumiyyətlə, qoşmalarda hansı daxili bölgülərdən istifadə olunur? 5-6 az işdən əvvəl də. 6-5, 4-4-3 ən çox qullara rast gəlirik. Nə? Olmaz mı? Qoşmada olan 6-5, 5-6, 4-4-3, 3-4-4 nadir hallarda ola bilər. Yəni, mümkün olan var. Yəni, hərsində dağlar var. Birinci dağlarda... Deyir ki, yazın bir ayın ayıdır, çox yaxşı çağır, kəsilməz seçməndən gözəl yonağın. Axtarın, otağın, yağın, qaymağın, zəmbur çiçəyindən bal alır, dağlar. Bəli, müraciət. Müraciət. Birinci əlavə var, ikinci əlavə var. Dağlara müraciət. İkinci əlavə müraciət var. Məsələn, qoşqar var, aydəli qoşqar. Başqa nə var? Dağlara müraciətlərdir, bir də aydəli qoşqar müraciətdir. Başqa bir müraciət yoxdur ki, yox. Hə, bir də bölgüyə bir dənə baxaq, bir iki dənə misrada bölgüsünə baxaq, bir iki bənd. Məsələn, birinci bənddə bir ay yarım novbahardan keçəndə, necə bölgüyük? Bir ay yarım novbahardan keçəndə. 4-4-3 Car olur köysündə? 6-5 Çalxalanır dəryalar, çalxanır dəryalar, çızılışır qazlar. 6-5 Zümzüm Zəmzəm zümzüməli köllərin. 6-5 Necə oldu? 6-5, 6-5 bir dənə səhv. Bir dənə səhv. Dəftərçilərimiz onu bizim sıfatını öyrəndik. Baxa bilərik, onu hamısını əzbər saxlamaq olmaz axı. Hanı mən gördüyüm qurğu bu saatlar, dərtmətlər görsə tez bağırı çatlar. Mələk mülsürlər, kişinə müratlar, niyə pərşəndə hallarında var? Deməli, imkana sənə harada veririk? Hanı mən gördüyün, qurğu bu satlar. Dəkmətlər görsə, tez bağlı satlar. 6-5 Mələk mülsürlər, kişinə müratlar, niyə pərşəndə hallarında var? Deməli, nə oldu? 6-5 Hanı bu yaylaqda yaylayan ellər? Qoy bir dənə mən ümumi göz gəzdirim, görüm başqa bir şey var mı? Səndən Urbuxağa. Deməli, 6-5-dən başqa bir şey görürmü, görmürük. Həsən nənə, Həsən baba qoşadır. Burada var. Həsən nənə, Həsən baba qoşadır. 4-4-3 Xoşbulaq yaylağı, xoş tamaşadır. 6-5 Arsız aşıq, elsiz niyə? Yaşadır. 4-4-3 Ölsün ələskər tək. 6-5 Burada 4-4-3 Birincinin birincisi, axırıncının ikisi. Birincinin biri, axırıncının ikisi. 4-4-3 var. Nəyəsə. Bu qədər mi? Dərs. Bax, bu uşaqlar dərsdə can dərdi otlanan uşaqlardır. Həmin dəqiqə durub qaçmağa çalışırlar. Mən hələ dərsi bitirməmişəm. Mən də yəni, bir tərifiyyəsi ona görsəm.